Azərbaycan Xəzər Dəniz Gəmçiliyi kollektivinə ağır itki üz verib. Bu barədə məlumat yayılıb. Təcrübəli kapitan dəniz nəqliyyatı donanmasının dəniz üzgüçülüyünün təhlükəsizliyi xidmətinin rəisi İlxan İslamoğlu Hacıyev yanvarın 17-sində 59 yaşında vəfat edib. İlxan Hacıyev 1961-ci il avqustun 3-də Cəbrayıl rayonunun Qumlaq kəndində anadan olub. Azərbaycan Dövlət Dəniz Akademiyasını bitirib. Dənizçilik fəaliyyətinə 1983-cü ildə matros kimi başlayıb. Sonralar Xəzər Dəniz Gəmiçiliyinin müxtəlif gəmilərində kapitanın 3-cü, 2-ci böyük köməkçisi olub. 2006-cı ildən səfərlərə kapitan kimi çıxıb. Sonra bir müddət təlimatçı kapitan işləyib. 2015-ci ildən Dəniz Nəqliyyatı Donanmasının Dəniz Üzgüçülüyünün Təhlükəsizliyi Xidmətinin rəisi təyin olunub. İlxan Hacıyev işlədiyi illərdə həmişə bacarığı, peşəkarlığı ilə seçilib. Onun fədakar əməyi yüksək qiymətləndirilib. Tərəqqi medalı Azərbaycan Xəzər Dəniz Gəmçiliyinin 160 illiyi Azərbaycan Respublikasının yubiley medalı ilə təltif olunub. Dəniz donanmasının fəxri işçisi adına layiq görülüb. Allah rəhmət eləsin.